Salam, hər vaxtınız xeyir olsun. Realdasız. Real sizə Bakı Expo mərkəzindən xəbər verir. Belə ki, bugündən etibarən Bakıda regionun ən böyük kənd təsərrüfatı sərgisinə start verilib. Bakı Expo mərkəzində sadəcə 17-ci olan Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı Kaspian Agro və 29-cu Azərbaycan Beynəlxalq Qida Sənayesi Interfood Azərbaycan sərgiləri öz işinə başlayıb. Sərgilərdə yerli və xarici şirkətlərin nümayəndələri, fermerlər, idxalçılar, ixracatçılar, habelə sərgini ziyarət edən qonaqlar iştirak edirlər. Sərgidə 38 ölkədən 500-dən çox şirkət iştirak edir. Elə hazırda mənim yanımda Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli var. Salam Qoşqar müəllim, xoş gördük sizi. İstərdim ilk öncə ondan başlayaq ki, ümumiyyətlə, AKDA sərgidə necə bir stendlə belə deyim, sərgilənir və iştirak edir? Buyurun, söz sizdədir. Təşəkkür edirəm. Mən də fürsətdən istifadə edib bütün sərgi iştirakçılarına öz işlərində uğurlar və müvəffəqiyyətlər diləyirəm. Nəzərinizə çatdırmaq istəyirəm ki, istər qida sənayesi sahəsində, istərsə də kənd təsərrüfat sahəsinin inkişafında ən əsas rollardan birində qida təhlükəsizliyi oynayır və bu baxımdan da biz qida təhlükəsizliyi agentliyi olaraq biz də sərgidə bir guşə ilə təmsil olunmuşuq və əsasən bizim qida təhlükəsizliyinin burada nəzarət sistemləri haqqında və həyata keçirilən hal-hazırda xidmətlər barəsində ətraflı məlumat verilibdir. Hal-hazırda bizim sizə nümayiş elətdirdiyimiz görüntülər Birləşmiş Millətlər Təşkilatının Azərbaycanda qida təhlükəsizliyi sahəsində qiymətləndirilməsini həyata keçirdi. Bu qiymətləndirmə 25 səriştəlilik göstəricisi üzrə 162 komponentdə olubdur. Və gəlinən nəticə ondan ibarət olubdur ki, Azərbaycanda təşkil olunmuş qida təhlükəsizliyi sistemi mükəmməldir və bir işlək sistemdir. Beynəlxalq standartlara uyğun bir sistemdir. Və burada xüsusi qiymətləndirilmə aparılıb Azərbaycandakı qida təhlükəsizliyi institutundan və bu institutun 17 laboratoriyasında həyata keçirilən ekspertizalar barəsində ətraflı məlumat vermək istəyirdim. Qida Təhlükəsizliyi İnstitutunda istər xüsusi təhlükəli xəstəliklərlə bağlı, istər bitki xəstəlikləri ilə bağlı, istərsə də qida məhsullarının digər göstəricilərin ekspertizasını həyata keçirməklə bağlı hər cür imkanlara malikdir. Burada gördüyünüz kimi bizim nəinki mərkəzdə, eyni zamanda regionda da laboratoriyalarımız vardır ki, bu da həm Azərbaycan müxtəlif zonalarında qida təhlükəsizliyi sisteminin qurulmasına xidmət eləyir. Eyni zamanda həm də operativ müdaxiləyə şərait yaradır. Qida təhlükəsizliyi sisteminin mükəmməl şəkildə oturması üçün ən vacib faktorlardan biri heyvan sağlamlığının təşkil olunmasıdır. Hal-hazırda nümayişdə göründüyü kimi də heyvan sağlamlığının təşkil olunmasında vacib məsələ xüsusi təhlükəli xəstəliklərə qarşı mübarizə tədbirlərinin peşəkar şəkildə həyata keçirilməsidir. Azərbaycan hal-hazırda bir sıra xüsusi təhlükəli xəstəliklərdən azad status əldə edibdir. Mən xüsusilə vurgulamaq istəyirəm ki, nodülyar dermatit xəstəliyi, mango xəstəliyi və son zamanlar Azərbaycanın əldə elədiyi bu sahədə ən böyük uğur isə regionda ilk dəfə olaraq xırda buynuzlu heyvanların taunu xəstəliyindən azad statusun alınmasıdır və bugünlərdə Parijdə keçiriləcək Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının qurultayında Azərbaycana artıq azad zona statusu veriləcək. Eyni zamanda mən bitki mənşəli xəstəliklərə qarşı mübarizəni də diqqətinizə çatdırmaq istəyirəm. Çünki bildiyiniz kimi qeyri-neft sektorunda ən ciddi ixrac potensialına malik olan məhsullarımız bizim bitkiçilik məhsullarımızdır və bu baxımdan yeni nəsil viruslara və bakteriyalara qarşı mübarizə tədbirləri elə səviyyədə həyata keçirilməlidir ki, o məhsulların keyfiyyət və təhlükəsizlik göstəriciləri onların istənilən ölkəyə ixrac olunmasına imkan versin. Bu baxımdan vurulamaq istəyirəm ki, Azərbaycan ötən illərdəkinə nisbətən 2024-cü ilin birinci rübündə artıq rekord səviyyədə bitkiçilik məhsulların ixracına nail olubdur və ən əsas məqamlardan biri də ondan ibarətdir ki, həmin məhsulların istər heyvan mənşəli məhsulların, istərsə də bitki mənşəli
məhsulların ekspertizasının həm operativ, həm də səlis aparılması ən vacib faktorlardan biridir. Siz kadrlardan gördüyünüz kimi də Azərbaycan artıq həm bitki mənşəli xəstəliklərə qarşı, həm də heyvan mənşəli xəstəliklərə qarşı peşəkar səviyyədə mübarizə aparmaq üçün böhranlı vəziyyətə tam hazır vəziyyətdədir. Və istənilən halda Azərbaycan istənilən regionunda biz istər xüsusi təhlükəli heyvan xəstəliklərinə qarşı, istərsə də yeni nəsil bitkiçilik sahəsində olan viruslara və bakteriyalara qarşı lazımi mübarizə tədbirlərini həyata keçirib, Azərbaycanın məhsullarının təhlükəsizlik göstəricilərini beynəlxalq standartlara uyğunlaşdırmaq imkanına malik. Təşəkkür edirəm Qoşqar müəllim, çox sağ olun. Belə, mənim müsahibim AKTA-nın idarə heyətinin sədri Qoşqar Təhməzli idi və biz Qoşqar Təhməzli ilə ümumiyyətlə qida sənayesi sahəsində baş verən yeniliklər, habelə sahibkarlıq subyektləri haqqında həm söhbət oldu və Bakı Ekspo mərkəzində keçirilən bu iki böyük sərgi xatırlatmaq istərdim ki, may ayının 17-sinə kimi davam edəcək və paytaxt sakinləri istənilən şəxs bura gələrək sərgi ilə tanış ola bilərlər. Belə, bizim sizə hələlik buradan çatdıracaqlarımız bu qədər, realda qalın.